Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərinin tam mərkəzində, prospekt yolunun kənarında. Heydər Parkına 2 və 9 nömrəli məktəblərə piyada cəmi 2 dəqiqəlik məsafədə bir otaqdan 2 otağa düzəlmə mənzildir. Ümumi sahəsi 60 kvadratdır, sənədi kupçadır. Görünən əşyalar hər biri qiymətə daxildir. Qonaq otağından təqdimata başladıq. Mənzilimizin belə bir səliqəli qonaq otağı var. Bütün avadanlıqlar hər biri təzə və işlək vəziyyətdədir. Şəxsi istifadə üçün təmir olunmuş bir mənzildir. Mənzilimizin əsas giriş qapısı koridorudur. Burada mətbəxdir. Bu hissəyə mətbəx salınıb. Mətbəx mebeli də yığılıb, hazır vəziyyətdədir. Belə bir geniş dəhlizi var. 13 mərtəbəli yeni tikili binanın mənzilimiz yerləşir. 11-ci mərtəbəsində, sənədi kupçadır. Sanitar qovşaqdır. Hazır vəziyyətdə. Bina tam yaşayışlı binadır. Qazı, suyu, işığı fasiləsizdir. Sürətli 2 lift, geniş həyət, 24 saat mühafizə mövcuddur. Burada yataq otağıdır. Yataq otağından mənzilimizin balkonuna çıxışı var. Qaz sayğacı və kombi burada quraşdırılıb. Görünən əşyalar hər biri qiymətə daxil, qiymət start olaraq 105 min manatdır. Sənədi kupçadır. Daha ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub. Buyurub əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Çox sağ olun.